Telegram kanallarında ordumuzun Ağdərədən görüntüləri yayılıb. Əskər tərəfindən qeydə alınan həmin görüntüdə Azərbaycan ordusunun zabiti baş leytenant Cəfərovun Mardakert yazılan yazısının üzərinə Azərbaycan bayrağı asması əks erilib. Həmin ərazinin Ağdərə olduğu qeyd edilir. Xankənddə Əkimyan küçəsi adlanan yerdə güclü yanğın hadisəsi baş verib. Bu saat az axar az istinadən qeyd edilir ki, bu haqqda Erməni Telegram kanalları xəbər yayıb. Qarabağda evsiz qalan və getmək arzusunda olanlar Ermənistan'a köçürüləcək. Bu ərazilərimizdəki ermənlərin sayının minimuma enməsi ilə nəticələnəcək. Separatsçıların təslim olmasından sonra Xocalı və Xocavənddə, o cümlədən Keçmiş Ağdərə rayonu ərazisindən ermənlər Xankəndinə gətirilir. Ağdərədəki ermənlər bu gün sülh məramlılar tərəfindən Xankəndinə aparılıb. Onların sayının 4000 olduğu qeyd edilir. Ermənlərin əksəriyyətinin Ermənistan'a getmək istəyəcəyi gözlənilir. Birincisi getmək Standart istəyənlər qalmaq istəyənlərdən qat-qat çoxdur. Hazırda minlərlə Ermənnin Xocalı aeroportu ərazisində getmək üçün növbə gözlədiyi barədə xəbər var. İkincisi, 44 günlük müharibədən sonra Xankənddə ciddi ev problemi yaranmışdı. Azad edilmiş ərazilərdə qanunsuz məskunlaşanlar və ruslar tərəfindən Ermənistandan gətirilənlərin əksəriyyəti bu şəhərdə pansiyonatlarda qalırdı, hətta mağazalarda belə yaşayanlar vardı. Digər ərazilərdən gələnlərdən sonra ev problemi daha da böyüyəcək və öz istəkləri ilə gedəcəklər. Ermənistan hökuməti Qorusda Qara Qabğdan qayıdacaq ermənilər üçün düşərgələr yaradır. Artıq ilk qrupun Qorusa getdiyi deyilir. Erməni mənbələrin xəbərinə görə getmək istəyənlər üçün 30 avtobus ayrılıb. İlk gedənlər evsizlər olacaq. Daha sonra getmək istəyənlərin hamısı üçün şərait yaradılacaq. Əsas maraqlı məqam erməniləri daşıyacaq nəqliyyat vasitələrinin Azərbaycanın mərkəzi hakimiyyətindən aldıqları yanacaqla işlədiyi dır rəsmi Bakı Erməni əhalisi üçün bütün şəraiti yaradır. Getmək istəyənlər təhlükəsiz şəraitdə çıxa bilərlər, qalmaq istəyənlər Azərbaycan vətəndaşlığını qəbul edərək rahat şəkildə yaşaya biləcəklər. Bütün bunlar isə Erməni əhalisinin yalnız Xankəndində qalacağı və saylarının minimuma enəcəyi deməkdir.